Eləmişsən. Maşallah, bu ərəfədə də işlərin çox oldu. Mən ümumiyyətlə çalışmasam, bilirsən də, qala bilmərəm. Mən çox enerji dolu insanam deyə, çox həm də... Bu sənə anandan keçib, Rəqsəna xanım da elədi, o qədər enerjilidir. Təsəvvür elə evinə gedərsən, bir dəqiqəyə bir süfrə açar, bir nə bilim, xəngər kəsər, bir yemək hazırlayar, sonuncu dəfə sizdə qonaq olanda hatırlayırsan da, bir dəqiqənin içində o qədər gözəl şeylər hazırladı ki. Bizdə, məsəl üçün, yoldaşım işdən çıxanda hər zaman deyir ki, məsəl üçün yemək hazırı, gəlirəm. Mən 15-20 dəqiqə yemək hazırlaya bilərəm, bişirə bilərəm, stoldaşa bilərəm. Həmişə mənə deyir ki, gərək sənə bir dənə restoran açıq. Deyirəm, niyə? Deyirsən, çox tez hazırlayırsan da. Məsəl üçün, bir saatin içində mən 3-4 cür yemək hazırlayıb, masanı hazırlaya bilərəm. Yəni, hər an evimə qonaq gələndə hazıram. Var həm evdarlığı var. Bu arada evdə də köməkçi falan yoxdur. Özün eləyirsən hər şeyi. Yəni, bu vəziyyətdə də özün eləyirsən hər şeyi. Özüm edirəm. Sadəcə həftədə bir dəfə xanım mənə kömək eləyir, paltar ütüləməyə falan, ona görə. O da ki, indi yaydı, isti vuru. Onu dözə bilmirəm. Hələ ki, vaxta var, inşallah. 2 ay qalıb. Nə vaxta kimi səni efirlərdə, səhnələrdə görəcəyik? Bu vaxtı dəqiqləşdirirsinizmə? Həmişə. Mən efirsiz. Mən deyirəm də, bu qızı görəcəksiniz, inşallah, sağ-salamat qucağına al. Əsas olan odur. Otağı filan hazırdır mı? Yəni, artıq 2 ay qalır da, vaxt az qalır. Pərvi xanım mənə hələ ki, icazə vermir otağı hazırlamağa. Deyir ki, tam 8 ay tamam olsun, ondan sonra hazırlıqlara başlayarsınız. Biz də ona görə hələ ki, başlamamışıq, amma artıq fikrimdə var nə alacam, nə inəyəcəm. Misal üçün, mən istəyirəm bir az rozlu şeylər alım, atası deyir, yox, ona olmaz pink şeylər geyindirmək. Niyə? Nə bilim. Çəhrayı, adətən qız otaqları çəhrayı olur. Oğlan otaqları daha çox mavi, göyrək də olur. Bilirsiniz, yoldaşım buğa bürcüdür deyə çox qısqançdır. İndidən qısqanır da. Niyə? Nə bilim. İndi çatdı mənə. Hə, deyək qız uşağıdır, deyək cicili-bicili olmasın. Fotonu verə bilərsiniz. Uşaqlar soruşur, fotonu verə biləyik. Bəli, verə bilərsiniz. Sizin bərabər fotosesiyanız çox gözəl şəkillərdir. Səhv eləmirəmsə, bu Tariq Əliyevin doğum günündə çəkilən şəkillərdir. Hə, Tolikin doğum günündə, bəli, doğum günündə. Hansı ki, görə bilirikmi onu çəhrayı geyimdə? Həyat yoldaşı ilə bərabər, baxaq o bir şəkillərə. Bugün əslində sənə özüm də bir sürpriz hazırlamışam, bu bacarığını yoxlamaqdan ötürü. Aha, bu sənin fotosesiyalarındır. Bu mənim kilərdir, bunlar heç. Maşallah, geyimlərin çox gözəl olur. Mən Röyə xanıma təşəkkür edirəm buradan. Çox gözəl. Bizim dəyəli sənətkarımız. Bax, bu şəkilləri söylürəm. Hansı Röyə xanım? Ayxan, Röyə, bizim Röyə. Bizim Röyə, niyə? Geyimləri dəyişməyim səbəbkarı odur əslində. Necə oldu? Çox danışıb, dərdləşirik. O da mənə hər zaman məsləhətlər verir. Bunu belə geyin, belə geyin. Mən də çalışıram ki, onun dediklərini əmələ yerinə gətirim. Sağ olsun, salamlayırıq buradan. Dünən biz də danışmışıq direkt bölməsində. Mən sadəliyiniz üçün çox təşəkkür edirəm. Röyə Ayxan bu vəziyyətdə olanda xatırlayırsınız. O səhnədə konsert etdi. Mən oradaydım öz də konsertdə. Pilləkanla düşəndə mənim ürəyim elə döyünürdü. Ayağı yalın. Və hündürlükdən, ucu hündürlükdən, yeləncə ilə düşdü aşağı. Bəli. Sən belə bir konsert eləmək fikrin yoxdur. Təxminən elə bu müddət idi onda da. Yox hələ ki. Düşünürəm ki, konsert mənim üçün tezdir. Hə, mən yalandan istəmirəm də ora pulla insanları doldurum. Və ya açıq qapı qoyum. Elə bir şey istəmirəm edin. Amma səni sevirlər, Aysun. Doğrudur. İnsanların içində çox şükür bugünə ki, sevilirəm. Mən də düşünürəm ki, bu sadəliyimdən, səmimiyyətindən irəli gəlir. Həyat yoldaşın qısqancılığa qəbul eləmir. Baxıram da, haralarasa gedirsiniz, istər-istəməz. Tamaşaçı sevgisi bir başqa olur. Yaxınlaşıb bir şəkil çəkdirmək istəyirlər. Hətta elə olur ki, o gün biz Lənkərana getmişdik. Cənub bölgəmizdə, salamlayıram buradan bütün cənub bölgəmizi. İnanın, oturub bir stakan çay içə bilmədik, yemək yiyə bilmədik, amma mənəvi qıdamız o qədər güclü oldu ki, nə yeməyə, nə çaya ehtiyac qalmadı. Hətta kənardan bizim yanımızda olan insanlar, Araz mənim buradan salamlıram, deyir ki, ay Allah, mən elə pis oldum, siz nə yediniz, nə içdiniz də, elə ancaq qalxdınız, şəkil çəkdirdiniz, deyirik ki, Araz mənim bizim mənəvi sevgi ilə onlar doydurdular. Mən o şey, onu yaşamasam, yəqin ki, depresiyaya düşərəm. O necə qarşılayır bunu? Çox yaxşı. Əksinə, o tip şeylərdə qısqançlığı yoxdur. O şeyi əslində daha çox fəxr edir, qurur duyur.